Çinin Jack Ma və Alibaba fondları COVID-19-la mübarizə çərçivəsində Azərbaycana tibbi humanitar yardım göndərib. Yükləri qarşılayanlar arasında əməkdaşlarımız da olub. Çin Xalq Respublikası COVID-19 pandemiyası ilə mübarizə çərçivəsində Azərbaycana tibbi humanitar yardım göndərib. Tibbi humanitar yardım maskalardan süni tənəffüs aparatı, xüsusi qoruyucu, geyim, uzaqdan hərarət ölçən termometrlərdən ibarətdir. Hazırda bu yardım Heydər Əliyev Hava Limanının Bakub kargo terminalına endirilir. Çinin Jack Ma və Alibaba fondlarının COVID-19 pandemiyası ilə mübarizə çərçivəsində Azərbaycana göndərdiyi tibbi humanitar yardım Azərbaycan və Çin xalqları arasındakı dostluq ənənələrinə sadiqliyi bu çətin günlərdə həmrəyliyi nümayiş etdirilir. Çinin Azərbaycana COVID-19 infeksiyasının müəyyən olunması üçün test dəstləri hədiyə etməsi də bu dostluğun bariz nümunəsidir. Alibaba fonduna, Jack Ma fonduna, şəxsən Jack Ma'ya minnətdarlığımızı bildiririk və ümid edirik ki, bu mübarizədə biz qalib gələcəyik. Azərbaycan da Çinin epidemiya ilə mübarizə apardığı ilk günlərdə Çin xalqı ilə həmrəylik nümayiş etdirib. Vəfa Qabalayeva, Qəhrəman Məmmədov, Xəbərlər.